İndisə 5 aydır dünyanın əsas gündəmi olan Ukrayna-Rusiya müharibəsi haqqında müharibənin 148-ci günü ilə bağlı xəbərləri öyrənmək üçün Kiyevə bağlanırıq. Bizimlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Amal Alışarlıdır. Salam Amal, son xəbərlərə görə Xarkovda raket hücumu yenə dinç insanların həyatına son qoyub. Mikalayevdə isə humanitar yardımların saxlandığı anbar vurulub. Ətraflı məlumatı biz səndən eşitmək istəyirdik. Buyur. Axşamınız xeyir, Dilara xanım. Ukrayna-Rusiya sərhədi boyu bölgələrdə hərbi vəziyyət gərgin olaraq qalmaqdadır. Hazırda aktiv əməliyyatlar Xarkov vilayəti və Donbas regionunda aparılır. Ancaq Sumi-Çernigov vilayətləri, eləcə də Kırım ətrafı bölgələrdə də qarşılıqlı artilleriya atışları var. Eyni zamanda, bəli, Mikolayev və Xarkov şəhərlərinə atılan raketlər də günün əsas hadisələridir Ukraynada. Yenə də hər iki şəhərdə ərzaq anbarı, tibb müəssisəsi, yanacaq doldurma məntəqəsi, təsərrüfat sahələri və yaşayış binaları kimi mülki obyektlər dağıntıya məruz qaldı. Şəhərlərdə ölən və yaralananlar arasında mülki şəxslər də var. Donetsk vilayətində isə Rusiya ordusunun hücumlarına müqavimət davam edir. Silahlı qüvvələr qərargahı bildirir ki, gün ərzində gedən döyüşlərdə Ukrayna silahlı qüvvələri Donbasdakı mövqelərini qoruya biliblər. Hazırda Donetsk istiqamətində tərəflər arasında hər hansı bir xüsusi dəyişiklik, irəliləyiş və ya geri çəkilmə müşahidə edilmir. Kiyevdə isə gün sakit keçdi. İki gün əvvəl elə Donbasda gedən döyüşlərdə soydaşımız Kərim Qulamov həlak olmuşdu. Bugün onun cənazəsi paytaxtda çatdırıldı. Kiyevin Mikhailovska məbədində soydaşımızla vida mərasimi təşkil olundu. Mərasimdə Kiyev ictimaiyyəti, həm yerlimizin yaxınları, diaspor aktivlərimiz, media mənsubları iştirak etdilər. Kərim Ukrayna vətəndaşı idi, İrpen şəhərində böyümüşdü, ixtisasca musiqiçi idi. Cəbhəyə isə könüllü yollanmışdı. İki gün əvvəl Donetskdə həyatını itirdi. Əslən, Lənkəranlı olan Kərim Qulamov Kiyevdə dəfn edildi. Məndən hələlik bu qədər, Dilara xanım. Söz sizdədir. Buyurun. Təşəkkür edirəm Amal və bir daha xatırladıram ki, Ukraynada müharibə günü ilə 148-ci müharibə günü ilə bağlı xüsusi müxbirimiz Amal Alışarlı son məlumatları sizə çatdırdı.